Salam Azərbaycan, salam hörmətli televiziya tamaşaçıları. İndiki zaman proqramı efirdədir. Studiyada mən İnqilab Şirinbəylidir. Hər bir ölkənin davamlı tərəqqisinin və güclü cəmiyyətinin formalaşmasında mühüm rol oynayan amillərdən biri həmin ölkənin müstəqil və şəffaf məhkəmə sisteminin olmasıdır. Məlum olduğu kimi, müasir dövrdə məhkəmələrin fəaliyyəti, onların ədalətliliyi və eyni zamanda səmərəliyi cəmiyyətin və dövlətin demokratikləşməsi, eyni zamanda insan hüquq və azadlıqlarının qorunması məsələsində ön plana çıxır. Bu nöqteyi nəzərdən bizim də Azərbaycan cəmiyyətinin, Azərbaycan dövlətinin güclənməsində, həmçinin vətəndaş hüquqlarının ali qanunvericilik səviyyəsində təmin edilməsi təbii ki, məhkəmə sisteminin və məhkəmə fəaliyyətinin bilavasitə əsas aparıcı qollarından biridir. Belə olan halda təbii ki, məhkəmə hüquq sisteminin mövcud vəziyyəti bugün gündəmin əsas müzakirə mövzularından birinə çevrilir. Və bugün də Azərbaycanda məlum olduğu kimi istər mediada, istərsə də sosial şəbəkələr üzərindən ən çox müzakirə olunan məsələlərdən biri məhz Azərbaycanda məhkəmə sisteminin mövcud durumudur. Elə bizim bugünkü mövzumuz da məhz məhkəmə sisteminin mövcud vəziyyəti olacaq. Mən istəyərdim bugünkü proqramda iştirak edən qonaqlarımızı sizə təqdim edim. Əzamin Mamedov, hüquq müdafiəçisi. Xoş gəlmisiniz Əzamin bəy. Qənimət Hüseynov, hüquqşünas, eyni zamanda müstəqil ekspert. Qənimət mənim sizi də salamlayıram və istəyərdim ilk növbədə sualımı hər ikinizə ünvanlayım. Niyə bugün insanlar Azərbaycan məhkəmələrindən ədalət gözləmir? Cavab edə bilərəm mənim. Buyurun. Çünki məhkəmələr özü müstəqil deyil. Onlara təsir və təzyiqlər var. Məhkəmələrin özlərinə şikayət verirsən, güya məhkəmə hüquq şurasına cavab verirlər ki, bizə aid deyil. Əgər məhkəmə hüquq şurasına məhkəmə hakimindən əməlindən, əqidəsindən, hərəkətindən qərarına şikayət ona aid deyilsə, onda kimə şikayət edəsən? Bu da onu deməyə əsas verir ki, hakimlər ağıllı kəsdiyi qərar verir. Bəli, vicdanlı hakimlər var. O demək deyir ki, ümumiyyətlə yoxdur, yox, var. Azdır. Onlara da təzyiq edilir. Məsələ budur ki, onlara nəzarət edən orqan özü təzyiq edir. Hakimlərə ki, yox, bu filan kəsin adamıdır, bu filan kəsindir. Bu filan kəslərdən qurtarmaq lazımdır. Biz bircə dövlətimizə, prezidentimizə, xalqımıza xidmət etməliyik. Bir amalımız olmalı. Nəyəsə görə yox. Bugün hansı bir xırda məmuru qaldırırsa milyonlarla pul çıxır. Hardandır? Nədəndir bu? Hakimlərin böyünlərini gedirsən, bir problem var həll etməyə. Güya müşavirəyə gedir. Hansı müşavirədə? İlə otaqda, həmin orada yerində durur. Ayağa. Oturanların da çoxu durur. Hakim özü bu vəziyyətdə aparır. Onların özünü idarə etməsi ilə aparmasını çox bilmir. Yəni o hakim etikası hakimlər üçün müəyyən olmuş kodekslərə belə onlar əməl etmir. Bir mənalı əməl etmir. Bunu mən saya da bilərəm, deyə də bilərəm. Hakimlər var ki, öz qərar qəbul edir. Adın səhv yazır. Və qətnamədə neçə gün müddətinə qərarda, neçə qərarda qətnamə şikayət vermək olar olmaz, onu qeyd etmir. Hansı hakimdən danışaq? Bəli, sabahlı hakimlər də var. Amma onları harasa tulluyurlar. Çünki o standartlara cavab verir. O qanuna rəayət edir. O dövlətinə, prezidentinə, xalqına xidmət edir. Var belə hakimlərimiz də var. Sən mi deyirsən? Bu sabahlı adamlar da var. Çoxdur. Amma onlara imkan verilmir. Mən baş ağrıdaysa bir şey qeyd edirəm. Ali Məhkəmənin hörməti Ramiz Rzayev qəbul vardı Bərdə rayonunda pandemiyadan qabaq. Hə, qəbullar vardı. Vətəndaşların telegramalarını qurmuşdum, saytlarla da. Onun bir köməkçisi var. Allahın dostu sipər durdu cəmaatın qabağında. Döyüşdü cəmaatla. Qəbula qoymamaq üçün. Qardaş, bunu gizləmək lazım deyil. Sən qoy vətəndaş, Ali Məhkəmənin sədrindən görüşsün. Problemin deyilsin. Heç olmasa bir içim boşaltsın. Sən bunu niçin tədbir edirsən? Hələ bərk-bərkdə çıxır çöldə deyir ki, sizi örgədik göndəriblər. Ay, bunun əlində qətnaməsi var, bunun əlində haqsızlıq var. Bu. İllərdir sürünür. Nəyi örgədib? Əgər sən obyektiv insansansa, niyə vətəndaşı qəbula boşlamışsan? İndi nə şükür Allah, qəbulları dayandırıblar, pandemiyadır. Güya onlayn qəbul keçsə, onlayn bunlara virus düşəcək. Belə şey olur. Mən Cənab Fikrət Məmmədovun qəbulunda dəfələn olmuşam. Mən ondan razıyam, çox sağ olsun. Mən ona hansı problemin qarşısında qaldırmışam, o həll olub. Bir dəfə tərtərdə hörməti Fikrət müəllimi qəbulunda idim. Bir hakimin barəsində şikayət veriləsiydi. Mən demədim ki, hakimdən şikayət verəcəm. Nəsə icra işinə bağlı girdim. Verin sonra onun da qəbul şöbəsində Kamal olmalıdır. Pəh, Kamal düşdü dalımca. Sən məni niyə allatdın? Sən niyə girdin şikayət elədin? Ay qardaş, sən qoymayasan mən dərdimi deyə.
Çünki siz əgər desəydiniz ki, bu məsələdə məhkəmə hakimi ilə bağlı şey imkan verməyəcəkdir. 100% qoymayacaqdır. Təşəkkür edirəm. Qərmət müəllim, niyə mən birinci o sualı ünvanladım hər ikinizə ki? Çünki birinci növbədə Azərbaycan vətəndaşlarının, demək olar ki, bugün sorğu aparılsa, 90%, minimum 90% vətəndaş deyəcək ki, mən Azərbaycan məhkəməsinə inanmıram, mən Azərbaycan məhkəməsinin ədalət gözləmirəm. Niyə? Məsələ belədir. Sizcə bunun səbəbi nədir? Niyə insanlarımız məhkəmədən ədalət gözləmir? Bugünləri həqiqətən də deməli İnqilab müəllim, bu mövzu həqiqətən aktual mövzudur. Aktual mövzudur və bugünləri həqiqətən də o vətəndaşları düşündürən ən belə deyək də o vacib məsələlərdən biri bugünlər burada müzakirə olunur. Əlbəttə, qeyd etməliyik ki, müstəqillik əldə etdikdən sonra dövlətimizin bütün sahələrində olduğu kimi qanunvericilik sistemində də əsaslı dəyişikliklər həyata keçirildi. Bütövlükdə hüquq sistemi dəyişdirildi. 95-ci il noyabr ayının 12-sində ümumxalq səs verməsi yolu ilə, xalqın iradəsi ilə qəbul edilən konstitusiyadan sonra demək olar ki, hüquqi islahatların artıq təməli qoyuldu. Və konstitusiyamızın 7-ci maddəsində də konkret olaraq göstərildi ki, Azərbaycan Respublikasında dövlət hakimiyyəti hakimiyyətlərin bölməsi prinsipi əsasında həyata keçirilir. Qanunvericilik hakimiyyəti Milli Məclis tərəfindən həyata keçirilir. İcra hakimiyyəti prezidentə mənsubdur. Məhkəmə hakimiyyəti isə məhkəmələr tərəfindən həyata keçirilir. Hüquqi dövlətin də ən başa prinsiplərindən biri məhz hakimiyyətin bölünməsi prinsipinin düzgün həyata keçirilməsidir. Bu günləri, bəli, konstitusiyamızda o prinsip əgər öz həllini tapıbsa, yəni hər üç hakimiyyət təsbit olunubsa, hər üç hakimiyyət qolu əslində konstitusiya baxımından müstəqil fəaliyyət göstərməlidir. Yəni, hakimiyyətin hər hansı, deməli, hər hansı bir hakimiyyət, istər icra hakimiyyəti olsun, istər qanunvericilik hakimiyyəti olsun, istər məhkəmə hakimiyyəti olsun, onların heç biri, heç bir hakimiyyət qoluna təsir göstərməməlidir. Bu demək deyil ki, hakimiyyətin qolları bir-birindən eyaluzu olmalıdır. Yəni, ayrılmalıdır, xeyir. Əksinə, hər üç hakimiyyət qolu biri digərinin fəaliyyət istiqamətlərini tənzimləməlidir. Bugünləri Milli Məclisdə qəbul olunan qanunlar imzalamaq üçün prezidentə göndərilir. Və prezident tərəfindən imzalandıqdan sonra həmin qanunlar artıq icra üçün hüquq mühafizə orqanlar göndərilir. Həmin qanunlarda, deməli, məhkəmələrdə, digər hüquq mühafizə orqanlarında düzgün icra olunmalıdır. Həmin qanunlar bilavasitə vətəndaşların manafiyinə, dövlətin manafiyinə xidmət etməlidir. Həmin qanunlar ayrı-ayrı maraqlara xidmət etməməlidir. Mən Çin filosofu Konfutsinin burada bir hikmətli kəlamını xatırlatmaq istəyirəm. Konfutsi məsur Çin filosofu olub, günləri Çin dövlətində onun adına böyük institutlar fəaliyyət göstərir. Bir günləri şagirdi Konfutsinin yanına gəlir, Konfutsiyə üç sualla müraciət edir. Birinci sualı deməli o olur ki, ölkəni idarə etmək üçün hansı şərtlər mövcud olmalıdır? Şagird Konfutsiyə cavab verir. Ölkəni idarə etmək üçün üç vacib şərt olmalıdır. Ölkənin ərzaq olmalıdır, ölkənin ordusu olmalıdır, bir də imam olmalıdır. Şagirdi yenidən Konfutsiyə müraciət edir ki, əgər bu üç şərtdən hər hansı biri mövcud deyil, mövcud olmasa, ölkəni idarə etmək olarmı? Deyir, bəli. Deməli, ordunu çıxır. Ərzaq imam qalır. Şagirdi yenə də Konfutsiyə sual verir. Bu iki şərtdən hər hansı biri olmasa, ölkəni idarə etmək olar? Deyir, bəli. Deməli, ərzağı çıxır, axırda inamın üstündə dayanır. Deyir, inam olmasa, ölkəni idarə etmək olmaz. Bugünləri, İnqilab müəllim, çox düzgün deyirsiniz ki, bəli, bugünləri insanların ümid yeri, güvənc yeri, ədalət mühakiməsini həyata keçirən məhkəmələrdir. Vaxtı ilə Türkiyə Sultanı Əbdüləziz 10 may 1868-ci ildə Dövlət Şurasında belə bir nitq söyləmişdir. Haqsızlığa,
məruz qalan insanlar ümid yeri, güvəc yeri dövlət qapısı deyil, ədalət qapısı olmalıdır. Bülnar bəli, məhkəmə hakimiyyətini Konstitusiyamızın 125-ci maddəsinə görə ədalət mühakiməsi yolu ilə yalnız məhkəmələr həyata keçirir. Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi, Azərbaycan Respublikasının Ali Məhkəməsi, Azərbaycan Respublikasının Apellyasiya Məhkəməsi və ümumi və ixtisaslaşmış məhkəmələr həyata keçirir. Yerli məhkəmə və ixtisaslaşmış məhkəmələr. Bəli, bu günlər vətəndaşların hüquqları əgər pozulursa, artıq dövlətə olan inam azalır. Azərbaycanın qanunlarına olan inam azalır. Məhkəmə hakimiyyətinə olan inam azalır. Mən hesab edirəm ki, bu hallar aradan qaldırılmalıdır. Biz sizin fikrinizi ümumiləşdirsək, belə bir qənaətə gələ bilərik ki, ümumilikdə mövcud hüquqi bazanın, qanunverici aktların düzgün icra olunmaması məhz bu inamsızlığın başlıca səbəblərindən biridir. Çünki siz qeyd elədiniz ki, mövcud qanunvericilik hüquq mühafizə orqanlarına təqdim olunan, yəni orqanların fəaliyyətini tənzimləyən həmin qanunvericilik düzgün icra olunmalıdır. O icra mexanizmi həyata keçirməlidir və görünən odur ki, məhkəmələrin təbii ki, bunu bütün məhkəmələrə şamil eləməyimiz, amma böyük əksəriyyət məhkəmələr mövcud qanunvericiliyin tələblərinə riayət etmirlər. Baxmayaraq ki, Əzam müəllim, 2019-cu ildə 3 aprel tarixində məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi haqqında Azərbaycan Respublikası prezidentinin deməli, sərəncamı var. Məhz o sərəncamdan irəli gələrək, ötən dövr ərzində biz 2009-dan bəri baxsaq, eyni zamanda 2017-ci ildə fevral ayının 10-unda səhv eləmirəmsə, cəzaların humanistləşdirilməsi ilə də bağlı qərar qəbul olunubdur. Bütün bunlar Azərbaycanda hüquq sistemində, xüsusən də məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi və eyni zamanda bu sahədə irəliyə atılan addımların sürətləndirilməsinə xidmət edibdir, əslində sənəd üzərində. Evet. Bəs necə düşünürsünüz? Məhz bu sənəddən irəli gələrək, Azərbaycanda məhkəmələr şəffaflığın, ədalətin təminatçısı rolu üzərində irəliyə addım atıblarmı, yoxsa elə köhnə haman köhnə tas? Bir mənalı yox. Bu kimlərin səhətinə deməz. 5-10 adamdan deyətməz söhbət ki. 5-10 adamdan hakim yaxşı deyin elə bu bütün hamısı gedir burada, kütləvi söhbət gedir. Ümumi gedir. İndi üzr istəyirəm, hakimlər çıxır alimentə qətnamə qəbul edir. 250 manat bizim minimum əmək haqqıdır. Bunun da 3 uşağı var. Hər uşağı tutub 150 manat aliment kəsilir. O adam da işləmir. Məşğullara da müraciət edir, iş yoxdur. Bu səhər tutulur. 306-cı maddə ilə qətnaməni icra etmədiyi üçün həbs olunur. Bəlkə onun uşaqları səhər biri hüquqa qəbul oldu, yulfaqa qəbul oldu. Bu az təminatlı ailələrin dolayısıyla az təminatlı ailələrin övladlarının gələcək hüquq sahədə işləməsinə birbaşa maniyyədir. Birbaşa maniyyədir. Bəli, aliment verilməlidir. Mən alimentin əleyhinə deyiləm. Bir mənalı verilməlidir. Amma gəl, qətnamədə göstərir, orada qərarda maddədə göstərir açıq şəkildə ki, onun mövcud vəziyyəti, qazancı və digər gəlirləri. Bu adam işləyir bir idarədə 250 manat əmək haqqı alır. Vergi də çıxanda sonra 230 manat verirlər. Gə belə danışaq. Rəsmi bilir bunu. Bəli, bu 230 manata 2 uşağı var, gətirir 320 manat aliment kəsir. Oradan da ödəyə bilmədiyinə borc yığılır, sonra bunu həbs edirlər, işini də itirir. Bu nə tər oldu? Bu ədalət oldu mu? Ədalət oldu mu? İnqilab bəyim. Əlbəttə yox. Buyurun. Yeri gəlmişkən, yəni o faktla bağlı, bu alimentlə bağlı günləri cəmiyyətimizdə haqlı narazılıqlar var. Bəli. Günləri İnqilab müəllim çox düzgün qeyd elədi ki, normativ hüquqi aktlar eyni qaydada icra olmalıdır. Bəli, əsas qanun konstitusiyadır. Bütün qanunvericilik sisteminin maddi bazasını, mənbəyini konstitusiya təşkil edir. Və konstitusiya əsasında biz artıq normativ hüquqi aktlar qəbul etmişik. Ailə qanunvericiliyinin 76-cı maddəsinə görə, İnqilab müəllim, aliment nə cür müəyyənləşdirilməlidir? Çox təəssüf ki, günləri bəzi hakimlər açıq etiraf etməliyik. Əksəriyyəti. O 76-cı maddənin, 178-ci maddənin tələblərini pozur. Pozur, bəli. 76-cı maddənin tələbinə görə, bir uşağa görə, əgər, yəni real qazancdan gəlirdən söhbət gedir, əgər cavabdi, bəli, yəni alimenti ödəyən şəxs cavabdi hesab edilir. Deməli, əgər hər hansı bir, belə deyək də, real gəliri varsa, hər bir sahədə çalışırsa, onun real gəliri artıq o, belə deyək də, stabildirsə, dəyişkən deyilsə, şübhəsiz ki, 76-cı maddənin tələbinə görə bir uşağa 4-də 1 hissə, aylık qazancı, real gəlirin 4-də 1 hissəsi, 2 uşağa görə, deməli, 3-də 1 hissə,
3 və daha çox uşağa görə isə qazancın real gəlirin 50% məbləğində aliment təyin edilir. Aliment ödəyən cavabdir. Əgər real gəlir yoxdursa, hər hansı bir saatda işləmirsə, hakim götürür minimum əməkli ilə onun üzərinə sabit pul məbləğində aliment təyin edir. Bu düzgün deyil. Minimum əməkli 175 manatdır hər bir uşaq üçün. Minimum ehtiyac meyarı. Ehtiyac meyarı. Ehtiyac meyarını aliment tələbi ilə eniləşdirmək olmaz. Bu hallardan qaldırılmalıdır. Çox təəssüf ki, bəli, hakimlər qanunun tələblərini pozur, bəzi hakimlərdən söhbət gedir, sabit pul məbləğində alimenti düzgün təyin etmir. Elə ehtiyac meyarına uyğun olaraq, digər tərəfi bəli, digər tərəfdə bəyəxilərində əzamir mənim dedi, digər tərəfdə heç bir yerdə işləmir. Bugünləri indi pandemiya dövründə nəzərə almaq lazımdır, iqtisadi çətinlikləri də nəzərə almaq lazımdır. Çox maraqlıdır ki, həmin şəxs qeyd elədiyiniz formada bu adam məsuliyyətə cəlb olunur. Hər bir məhkumun, hər bir həbs olunmuş şəxsin də saxlanması üçün dövlət büdcəsindən vəsait ayrılır. Özəm minimum əmək haqqı məbləğindən yuxarı məbləğdir, səhv eləmirəmsə. Məsələ burdadır ki, bu zaman ortaya çıxan bu ziddiyyətli məqamın detalları aydınlaşılmalıdır. Burada sizcə hakimlər prosessual hüquqları, prosessual qaydaları bilərəkdən pozurlar, yoxsa bu onların savadsızlığından irəli gəlir, yoxsa qanundakı boşluqdan irəli gəlir? Bilərəkdən pozma deyəndə təbii ki, hakimin burada müxtəlif belə deyək də qanundan kənar əməllərə yol açmasından söhbət gedir. Sizcə bax bu üç səbəblərdən əsas başlıca səbəb hansıdır? Mən hesab edirəm ki, Rüsən İnqilab əlim, əgər hakim funksiyasını icra edirsə, hakim dərk etməlidir ki, günləri insanların belə deyək də güvənc yeri, ümid yeri ədalət məhkəmələridir. Və hakim əlbəttə indi hər bir halda o qanunvericiliyin tələblərinə əməl etməyə borçludur, onun vəzifəsidir. O qanunu bilməlidir hakim. Yəni hansı qərar qəbul etməlidir o qərar? Əlbəttə o böyük məsuliyyətdir, dövlətin adından çıxarılır. Bəli. Hakim onu fikirləşməlidir ki, bu qəbul etdiyi qərar, qətnamə, hökm dövlətin adından çıxarılır. Deməli, burada təhkim, hakim təhkim özünü aldatmır. Deməli, dövlət alladır. Dövlət alladır. Vətəndaş alladır. Bunun özü böyük məsuliyyətdir. Təşəkkür edirəm. Əzam mənim, bugün ən ciddi müzakirə olunan, xüsusən sosial şəbəkələrdə, eyni zamanda mətbuatda müzakirə olunan ən ciddi hallardan biri hakimlərin rüşvət və korrupsiya girdabında olması məsələsidir. Bəli. Təbii ki, bu iddialar zaman-zaman mətbuatda səsləndirilir. Hətta yəqin ki, siz də, Qənimət müəllim də, biz də bir media təmsilçisi olaraq bu məsələlərlə rastlaşırıq ki, hakimlər bir çox hallarda qanunların aliliyini qorumaq əvəzinə qanunları ayaqlar altına atır, dövlətin adına ləkə gətirir, müxtəlif çirkin oyunlara gedirlər, ya pul alırlar, rüşvət alırlar, kimdənsə hansısa məbləği deməli alırlar və yaxud da kimlərinsə qohumudur, kimlərsə yuxarıdan onlara təzyiq göstərir. Bir mənalı şəkildə qanunda təsbit olunubdur ki, məhkəmələr müstəqildir, onların fəaliyyətinə heç kim müdaxilə edə bilməz. Bu sənəd üzərindədir. Amma Azərbaycan reallığında hakimlərin bu istiqamətdəki o dırnaqarası fəaliyyəti necə qiymətləndirirsiniz və nə deyə bilərsiniz? Mən onu deyə bilərəm ki, sözün həqiqi mənasında bu hakimlərin qərəzli, məqsəd yönlü əməlləri mövcuddur. Bunlardan şikayət verəndə subuta yetirilmədi. Həmin şikayətçinin izahatını almadan yazırlar. Şikayətçinin izahatını almadan yazırlar ki, sizin araşdırdıq tərəfimizdən subut olunmadı. İddianın qardaş, bu qadın amsa, iddiadan əlavə şikayət ərizəsi yazıram ki, filan kəs məndən bunu aldı. Mənim izahatım almadı. Yazdı ki, subut olunmadı. Bu, elə bu özü özlüyündə deyir ki, nə ədalətli araşdırma aparırlar. Vətəndaşa 250 manat səs əmək haqqı qoymuşlar. Bunlar 300 manat vəkil mülki şəhər, boşanmaya çıxmaq 300 manat pul istəyir. Dövlətə nə qədər keçirilir? Olmaz ki, nümayəndəliyə də ayrı o institutu ləğv elədiyin, 3000-dən çox ailənin çörəyi dayandırılmasının olduğunu, qəşək, ona da ayrı bir baz açıydın, vergi ödəyicisi kimi keçəydi, çıxdığı işin hamısından ora pul keçirəydi dövlətə. Bu günlər büdcə dolu idi. Əksinə, onu dayandırdılar, mani, şəxsi maraqlara görə, hakimlərdən şikayət getməsin deyə. Və eyni zamanda o idarə etmənin də bir əldə cəmləşməsi anlamına gəlir. Bəli, onları bir əldə cəmləşməsi, çünki vəkillər onu danışmır. Vəkillər körp, artıq vəkillər makler rolunu oynayır. Mən... Az vəkil var, üzr istəyirəm, vəkil var, az da o, makler rolunu oynayır. Əksəriyyətə maklerdir. Gəlsin mən üzərinə deyim və əyana da subut edeyim.
Məsələ buradadır ki, bugün vəkillik institutu hər zaman, ümumiyyətlə, dünyanın bütün ölkələrində də vəkillik institutu ən samballı sahələrdən biri hesab olunur. Amma təəssüf ki, bugün Azərbaycanda vəkilliklə bağlı fikirlər heç də bir mənalı deyil. Mən elementar götürüm, bax, biz dəfələrlə olub ki, mövzu qoymuşam, dəvət eləmişəm. Vəkillər kollegiyasının üzvü olan şəxslər bir mənalı şəkildə boyun qaçırıblar. Biz məhkəmədən danışa bilmərik, biz qanun pozuntularından danışa bilmərik. Mən başa düşə bilmirəm. Vəkilin funksiyası nədən ibarət? Deyir ki, vəkillər kollegiyası bizə icazə vermir. Həqiqətənmi vəkillər kollegiyasından asılıdır vəkillər? Bugün o vəkillərin müstəqil fəaliyyəti necə tənzimlənir? Bax, bugün biz cəmiyyətimizdə ədalət prinsipinin qorunmasından, insanların hüquq və azadlıqlarının müdafiəsindən danışırıq. Amma həmin Bir çox vəkillər məhz o ədalət məsələsində sanki ya hakim rolunda çıxış eləyir, ya da ki onların müdafiə əslində vətəndaşı, təmsilçisi olduğu, müvəkkili olduğu şəxsi deyil, sanki o qurumun və yaxud da ki məhkəmənin vəkili qismində çıxış eləyir. Siz bəyəkləri o rüşvət oğurluqla bağlı deməli, mövzuya toxundunuz. Həqiqətən də açıq etiraf etməliyik ki, bu günləri belə deyək də o rüşvət oğurluğundan başqa səbəblərdən biri mən hesab edirəm ki, o kadrların seçilməsində, yerləşilməsində bəzən dövlət prinsiplərinin pozulması, adamların müəyyən o vəzifəyə irəli çəkilərkən onların o siyasi nəzər keyfiyyətləri nəzərdən qaçırılmasıdır. Çox düzdür. Həqiqətən. Yəni bu hallarda mütləq şəxsi ki, diqqət mərkəzində olmalıdır. Hakimlərin psixoloji testdən keçirilməsi nə dərəcədə? Yüksək səviyyədə. Mən lazımdır. Bəli, yəni hakimlər əlbəttə indi o hakimliyə o namizədə aid tələblər var. O tələblərdən biri də şübhəsiz ki, əqli cəhətdən. Bəli. Hakimin sağlam olmasıdır. Yəni o sağlamlıq haqqında, əqli cəhətdən sağlamlıq haqqında araş da verməlidir. O vəkillik fəaliyyəti ilə bağlı hesab edirəm ki, vəkillər, yəni bu günləri vəkillik haqqında qanun o tələbləri baxımından vəkillər müstəqil şəxs hesab olunurlar. Yəni onlar heç bir qurumdan asılı vəziyyətdə deyillər. Əlzam müəllim çox düzgün vurğuladı ki, yəni bu günləri vəkil fəaliyyətini elə ediblər ki, vəkil artıq müstəqil o fəaliyyət göstərə bilmir. Vəkil üçün asılı vəziyyətdə belə deyək də asılı vəziyyətdə qoyurlar. Özünüz kollegiyanın ikisi qismində görür. Bəli, bəli. Qənimət müəllim. Yəni bu günləri indi hakim o vəziyyətdə qoyublarsa gör vəkil nə gündədir? Dünya ölkələrini götürsək, dünya ölkələrinin təcrübəsini götürsək, bəli. Vəkillər yəni belə deyək də hörmət, nüfuz sahibi qonşu Türkiyədə hesab olunurlar. Qonşu Türkiyədə çox yəni müstəqil fəaliyyət göstərirlər. Bəli. Bu günləri yəni o asıllıqlardan qaldırılmalıdır. Vəkillik fəaliyyəti genişləndirilməlidir. Hakimliklə bağlı məsələnin üzərinə bir də qayıdaq. Təbii ki, vəkillik fəaliyyəti, eyni zamanda məhkəmə hakimiyyəti bunların hamısı bir-birinə sıx şəkildə bağlıdır və Azərbaycanda qanun aliliyinin qorunmasında bilavasitə bu strukturun fəaliyyəti öndə olmalıdır. Bu, bir mənalı şəkildədir. Amma məhkəmə sistemində şəffaflığın artırılması, eyni zamanda məhkəmələrin fəaliyyətinin daha səmərəli təşkil olunması üçün cəmiyyətin özündən də müəyyən bir təkliflər gəlməlidir. Siz cəmiyyətin aparıcı üzvü kimi aktiv şəkildə insan hüquq və azadlıqlarının o sahədə məşğul olan şəxslər kimi siz necə düşünürsünüz? Məhkəmə sistemində şəffaflığın artırılması üçün hansı addımlar atılmalıdır? Çünki onların əslində əmək haqqısı mövcud Azərbaycan reallığında normal əmək haqqı alınır. Yəni onların maddi təminatını ödəmək gücündədir. Bəs başqa hansı addımlar atılmalıdır ki, bu məhkəmələrin əməlləri düzəlsin? Nümayəndəlik bərpa olunmalıdır. Bu birinci. Çünki nümayəndəlik tələb olmasa, qanun işləmir. Mən Ədliyyə Nazirliyinə ərizə vermişəm, saxta metrik qəbalədə. Anadan olmayan uşaq doğum şadan əməsi verilib. Və hətta digər bir ərizə vermişəm, az yaşlı qıza kəbin kəsilir, nigah bağlanılıb. Rəsmi nigah? Rəsmi nigah. Rəsmi az yaşlıya bunu valideynlər iştirak eləm. Valideynlərin yerində kim qol çəkir məlum deyil. Baxan yoxdur. Ona görə də ictimaiyyətdə, ictimai nəzarət güclənməklə baxam, hörmətli prezidentimiz daim qeyd edibdir, ictimai nəzarət artmalıdır. İctimai nəzarətə bərabər, yəni məhkəmə sistemində nümayəndəlik bərpa edilməlidir ki, nümayəndəlik olanda tələb artır, dövlət büdcəsi artır. Vəkillərə verilən ordelin qiymətini qaldırıblar. Bayaq da qeyd elədim. Bunun hamısı nədən gəlir? Vəkillə, hakimlər bir otaqda oturur orada, belə deyir, bir həyatda. Rahat şəkildə anlaşa bilirlər. Rahat şəkildə anlaşa bilirlər.
Ama nümayəndələr üzr istəyir, başqa yerdə olur, ayrı oturur deyilən. Çoxu da heç tanımır. Bu hallar mövcuddur. Ona görə də yenə də deyirəm, nümayəndəlik bərqərar edilməlidir ki, o nəzarət mexanizmi şəkilində qərəzli yox. Vicdan olan qərəzli yazmaz. Kişiliyi, şəxsiyyəti olan, dövlətdə, dövlətçiliyə sədaqəti olan insan düzün nədirsə düzün yazır. Hakim olsun, kim olursa olsun. Vəkillərin heç biri bugün şikayət yaza bilmir. O deyim, savadda yox ha. Təsirə görə, təzliqə görə yaza bilmir. Yaza da bilməyəcək. Hətta elə işlər var ki, o apellyasiya şikayəti yazılasıdırsa, hakimin razılığı yoxsa o kollegiyada onu yazan olmur. Gəri o adam gedib qıraq rayonuna bir vəkil tutmalı, 300-400 manat verir, orada el almalıdır, görə o gəlsin, o qərar ala bilmir. Bu hal da mövcuddur. Təşəkkür edirəm. Qənaət müəllim, diqqət çəkən məqamlardan biri də təbii ki, məhkəmələrin fəaliyyətindən nəzarət mexanizmindən gedir. Çünki 2005-ci ilin fevral ayında Azərbaycanda 15 nəfər tərkibdən ibarət olan Məhkəmə Hüquq Şurası yaradıldı. Və mən öz təcrübəmdən deyim ki, Məhkəmə Hüquq Şurasına ünvanlanmış xeyli sayda şikayətlər Məhkəmə Hüquq Şurası tərəfindən baxılmış. Şəxsən mən özüm Məhkəmə Hüquq Şurasına Gəncə Apellyasiya Məhkəməsinin fəaliyyətindən, hakimin fəaliyyətindən şikayət vermişəm. Mənə məktub göndəriblər ki, bu məsələyə biz baxmırıq. Bax, bu necə tənzimlənmədi? Necə? Məhkəmə Hüquq Şurası nədən ötürü yaradılıbdır? Bunlar həqiqətən mi məhkəmələrə vəkillik eləməklə məşğuldurlar, yoxsa onlar məhkəmələrin fəaliyyətinə, baş vermiş çatışmazlıqlara, nöqsanlara qarşı tədbirlər mi görməlidirlər? Əslində, çox düzgün deməli vurğuladınız İnqilab müəllim, məhkəmələrin fəaliyyətinə əlbəttə Məhkəmə Hüquq Şurası nəzarət edir. Çünki Azərbaycan Respublikasında bir ədəkdə 3 instansiya məhkəməsi mövcuddur. Rayon, şəhər məhkəmələri, 2-ci instansiya məhkəməsi, apellyasiya məhkəməsi, 3-cü instansiya məhkəməsi isə kasasiya funksiyasını yerinə yetirən Ali Məhkəmə. Bu günləri, əlbəttə, əgər hakimin qəbul etdiyi qərarda hökm ləğv edilirsə, o hakim haqqında, şübhəsiz ki, hakimin o fəaliyyətinə hüquqi qiymət verilməlidir. O hüquqi qiymət də Məhkəmə Hüquq Şurasında. Deməli, hakimin fəaliyyəti araşdırılır. Hakimin deməli, fəaliyyətində o nöqsanlar aşkar olunur. Və həqiqətən də müəyyən edilir ki, məsələn, tutaq ki, bir il ərzində hakim nə qədər tutaq ki, qanunvericiliyin tərəflərini pozub, qərəzli, prosessual qaydalarını pozub, qanun tərəflərini pozub, əsaslı olaraq və yaxud da qərəzli olaraq qərar çıxardıb. Belə olan halda, əlbəttə, Məhkəmə Hüquq Şurası intizam icraatı başlama hüququna malikdir. Hər bir halda Məhkəmə Hüquq Şurası bu məsələləri araşdırmalıdır, bu hakimin fəaliyyətinə düzgün hüquq qiymət verməlidir. Və siz çox düzgün vurardınız ki, yəni bu yaxınlarda artıq neçə hakim haqqında artıq intizam icraatı başlandı, neçə hakimin fəaliyyətinə vaxtından əvvəl xitam verilib. Əlbəttə, burada Məhkəmə Hüquq Şurasının üzərinə böyük məsuliyyət düşür. Yenə də mən hesab edirəm ki, yəni bu günləri o müzakirə olunan mövzu həqiqətən də aktual mövzudur. Əlbəttə, bu günləri insan və vətəndaşların hüquq və azadlarının təminatı başda prinsip hesab edilir. Vətəndaşların hüquq və azadlarının təminatı əlbəttə məhkəmələrin üzərinə böyük məsuliyyət qoyur. Məhkəmələr hər bir halda o çıxartdığı qərar ədalətli qərar olmalıdır. Yəni, hamının qanun qarşısına bərabərlik təmin edilməlidir. Təşəkkür edirəm. Əzalım müəllim, yenə qayıdıram cəmiyyətin əsas müzakirə mövzularından biri olan məhkəmələrdə, daha çox məhkəmə proseslərində rastlanan və son dövrlərin, son illərin ən çox məhkəmə prosesləri olur, deməli, kreditlərlə bağlı məsələlərdə. Görünən və aparılan monitoringin nəticəsi, eyni zamanda mətbuatda dərc olunan yazılar, sosial şəbəkələr üzərindən olan çıxışları bir qədər analiz edəndə baxırıq ki, 90%-dən yuxarı məhkəmələr kreditlə bağlı mübahisəli mülki işlərdə
bankların vəkili funksiyasında çıxış edir. Konkret olaraq vətəndaşın mövqeyi qalar kənarda, vətəndaşın mövcud vəziyyəti dəyərləndirilmir və onlar sanki bankın vəkilidir, sanki bankların hakimidir. Bu sahədəki vəziyyəti necə dəyərləndirərsiniz? Mən deyərdim ki, kimsə kriş alıb eləyir həmin banklara. Onlar hansınsa ukrasiyasında olduğuna görə hakimlər də ona toxuna bilmir. Bunun gibi bir mənalı. Çünki hakim bilir ki, o əlqulunun bankına toxunsa, vətəndaşın boynundan bas. Onun özün belini qıracaqlar. Yəni, müstəqil hakim fəaliyyəti yoxdur. O hakim olur ki, müstəqil, belə deyək də, onun ya qardaşı nazirdir, nədirsə, o biraz fəaliyyət göstərə bilər. Ona təzir edə bilər. Həsən ağanın qohumudur. Yəni, Həsən ağanın qohumudur. Bu olmasa, əgər o savadı ilə mi, dırnağı ilə mi, dişi ilə mi gəlibsə, o kimdir ki, o heç kimdir. Ona deyirlər, fatodur, fatodur. Olsun ki, hakimlərin çoxu məni tanıyır. Yəni, mənim danışmamdan xoşlar gəlməyəcək. Onların şəxsi şeydir. Mən həmişə hörmətli prezidentimizin, dövlətimizin və cəmaatımızın sözünü deməyə özümə borc bilmişəm. Və deyəcəm də. Qardaşım, qardaşım, sən mənə bir banki göstər ki, vətəndaş o bankda iş verdi, uddu. Müqavilənin vaxtı bitir. Bankdan olan müqavilənin vaxtı bitir. Ona faiz hesablayır. Hakim də onu təmin edir. Halbuki ona faiz hesablamalı deyil. Müqavilənin vaxtı bitir. Vaxtı bitmiş müqaviləyə. O hesablama faizə, faiz hesablayırlar. Vətəndaş bilmir. Ekspert təyin edir. Ekspert kimdir? Hamı sözləridir. Hansı ekspert? Kimdən kimə eləyəcən şikayəti? Yəni, bu günlərim çox maraqlıdır ki, elə bil bir qrup, 5-ci kolonun deyərdim ki, üzvləri qəsdən cəmaatı incidir ki, hörmətli prezidentimizə, dövlətimizə qarşı çıxırsın. Eyni zamanda onlar o məhkəmələrin də içərisində hamısında var. Sızıblar onlar. Siz mənə, jurnalistsiniz, neçə ildir fəaliyyətiniz var? Bir dənə sənəd göstər ki, bu hakim falan, adamı xeyrinə verdi. Hərraca iş çıxıb məndə olub, mənim işim Laçınlandı, Bərdədə ev verilib. Hərraca iş çıxıb, hərracın yeri məlum deyil. Gedirik, hərraca yerini tapırıq, telegrama vırırıq. Sonra ünvan məlum olur ki, löhbatlarından dəyişib Bakıya. Həsində o banklar özləri alıb satırlar. Fikrim sənə çatsın. Evet. Bunun bu axırıncı qərarından, bağlanmış haqdan verdik. Bərdədə sağ olsun, o hakim Seyfullah müəllim ləğv elədi. Pa, apeliyyət, gəncə apeliyyət, təcil onu ləğv elədi. Onu qərarı. Bilirsən, əzizim. Burada vətəndaş marağı yolxan yoxdur, marağı olan yoxdur. Ham söz şəxsi marağı ilə ona sifariş verir. Adamlar marağına xidmət edir. Təşəkkür edirəm. Qəlmət müəllim, çox üzr istəyirəm. Bir məqam xüsusilə diqqət çəkməlidir. Biz məhkəmə şəffaflığından danışırıqsa, ədalətin, necə deyərlər, əldə olunmasından çalışırıqsa, deməli, məhkəmələr mövcud hazırki dönəm üçün elektron medianın, eyni zamanda elektron hökumət sisteminin inkişaf elədiyi bir vaxtda məhkəmələr niyə qərarları öz saytlarında, elektron bazalarında dərc etmirlər? Sizcə bu elə məhkəmələrin həmin o şəffaflıqdan qaçması anlamına gəlmir ki? Çox, yəni düzgünvur oladınız. Əslində, deməli, qabaqda indi əvvəlki illərdə bu qərarlar rəsmi, yəni o, belə deyək də, dərc olunurdu, yəni rəsmi şəkildə poz deməli vasitəsilə göndərilirdi, amma indi artıq o elektronlaşdırıldı. Yəni hər bir o qəbul edilən qərar məhkəmənin elektron deməli saytına yerləşdirilir və vətəndaş birbaşa o elektron saytdan o məlumatı əldə edir. Əslində o şəffaflıq yəni təmin edilməlidir. Yəni bu da hakimin yəni elektron o belə deyək də şəffaflıq mahiyyətinə əbarətdir ki, yəni hakimin artıq o qərəzli, belə deyək də, qərarını artıq şübhə altına alır. Yəni, burada artıq şəffaflıq artıq, belə deyək də, təmin edilməlidir. Yəni, elektron o variant bilavasitə, yəni hakimin üzərinə böyük məsuliyyət qoyur. Yəni, o əlçatan olmalıdır. Vətəndaşa da, ictimaiyyətə də, mətbuata da hamısını əlçatan olmalıdır. İndi o bəxtləri vurguladınız, həqiqətən də indi ictimai nəzarət də mən hesab edirəm ki, təmin edilməlidir. İctimai nəzarət də o, belə deyək də, hesab edirəm ki, vətəndaşların hüquq və azadlarının o təminatı baxımından daha səmərəli olar, daha faydalı olar.
ki vətəndaş artıq öz gözü ilə görər ki, yəni proses hansı qaydada həyata keçirilir. Əslində İnqilab müəllim, yəni qanunvericilik tələbləri baxımından hər bir halda yəni mülki qanunvericilik baxımından sübutları əslində vətəndaş təqdim etməlidir. Və o sübutlar hakim tərəfindən düzgün qiymətləndirilməlidir. Konstitusiyamızın 63-cü maddəsində o təqsirsizlik prezumpsiyası anlayışı var. Yəni vətəndaş öz təqsirsizliyini, yəni cinayət qanunvericiliyi baxımından öz təqsirsizliyini sübuta yetirməyə borçlu deyildir. Yəni qanunun əsas götürülmədən və məhkəmənin qanun qüvvəyə minmiş hökmü olmadan heç kəs cinayət törətməkdə təqsirli hesab edilə bilməz. Hər bir halda istər mülki qanunvericilikdə, istər cinayət qanunvericiliyi baxımından hər bir halda hakim ədalət mühakiməsinin prinsiplərini gözləməlidir. Və yaxud o kreditlərlə bağlı. Mən də elə fikrimi bildirmək istəyirəm. Yəni, əslində o siz düzgün vurguladınız ki, məhkəmələrin böyük əksəriyyəti banklar tərəfindən irəli sürülən iddia tələbini qanunvericilik tələbləri baxımından araşdırmadan elə iddia tələbi nə cür verilib, o cür də təmin edir. Əslində, artıq müəyyən edildi ki, hakimlər o kreditlə bağlı işlərə baxarkən müəyyən o səhvlərə, müəyyən qüsurlara yol verir və bu da artıq araşdırıldı. Bu yaxınlarda artıq siz bildiniz, kommersiya məhkəmələri yaradıldı. Kommersiya məhkəmələrinin sırf fəaliyyəti o kreditlərlə bağlı işlərə baxıb, yəni o kreditlərlə bağlı bilavasitə o məsələlər həmin o kommersiya məhkəmələrinin səlahiyyətlərinə aid olan məsələdir. Azərbaycanda aparılan, son illərdə aparılan məhkəmə islahatlarını uğurlu saymaq olarmı? Yoxsa kağız üzərindədir hər şey? Xeyr. Bir mənalı şəkildə uğurlu saymaq olub. Nə deyir uğurlu? Hansı uğurluna danışacaq? Nümayəndəri ləğv eləyibdir, vəkillərə də təzyiq edir. Uğur budur. Bir əldə camiləşib ki, səs çıxmasın. Hakimlər də öz bildiyini. Bəli, sifər yaradıbdır. Niyə? Şəffaflıq açıq elə də. Qənaət müəllim, siz necə düşünürsünüz? Mən də hesab edirəm ki, hələ normal məhkəmə hakimiyyətinin qurulmasına nail olmamışıq. Sizcə bunun üçün əsas addımlardan biri nə olmalıdır? Əsas addımlardan biri, əlbəttə, qanun nailliyinin təmin edilməsidir. Hüququn qanun nailliyinin təmin edilməsidir. Mən hesab edirəm ki, bir kəlmə ilə, mən keçən dəfə verilişimizdə də dedim, obyektiv idealizmin banisi Yunan filosofu Platonun hikmətli bir kəlamını burada xatırlatmaq istəyirəm. Deyir, qanunsuz gücsüz. Kimisə hakimiyyətə altında olduğu yerdə orada dövlətin tezliklə məhvini görürəm. Lakin qanunun dövlət nümayəndələri üzərində ağırlıq etdiyi və kimisə qanunun qulu olduğu yerdə orada dövlətin və Allahın bəxş etdiyi sərvətlərin xilasını görürəm. Mən hesab edirəm, hamımız qanunun qulu olmalıyıq. Çox sağ olun. Əgər belə olarsa biz ədalətli cəmiyyətin dövlətin azad vətəndaşlarını formalaşdıra bilər və inkişaf etdirə bilərik. Çox sağ olun, mən sizin hər birinizə təşəkkür edirəm. Vaxtın bizə imkan verdiyi müddətdə çalışdıq ki, cəmiyyətimiz üçün lazım olan, vacib olan önəmli informasiyaları təqdim eləyək, o informasiyaları cəmiyyətimiz bilsin. Bugün aparılan müzakirələrdən gələnən qənaət ondan ibarətdir ki, təəssüf ki, Azərbaycan hüquqi dövlət olsa da, amma Azərbaycanda hələ də hüququn aliliyi, qanunun aliliyi tam şəkildə təmin edilmir. Təbii ki, bunu həyata keçirən qurum isə məhkəmə hakimiyyətidir və məhkəmə hakimiyyətinin fəaliyyətində isə kifayət qədər qüsurlar, kifayət qədər nöqsanlar var. Bugün cəza siyasətinin humanistləşdirilməsi, eyni zamanda məhkəmə sistemində islahatların aparılması, bu sahədə həyata keçirilən tədbirlər heç də bəzi hakimlərin kafasını, düşüncə tərzini dəyişə bilmədi. Biz ümid eləyək ki, yaxın zaman kəsiyində sözün əsl mənasında ədalət həqiqətin meyarına çevriləcək və bugün biz qurmaq istədiyimiz və qurduğumuz hüquqi dövlətin əsl vətəndaşlarına çevrilməyi bacaracaq və qanun hər zaman özünün işləyiş mexanizmi olduğunu bir daha göstərəcəkdir. Sağ olun, növbəti proqramlarda görüşənədək.